Salam kanalımın dəyərli izləyiciləri. Bu gün sizlərə Yeniyasamalda satışa çıxmış ideal bir mənzilimdə tanış edəcəm. Xahiş olunur ekrana yaxın әyləşin. Videomuzu sona də qədər izləyin. Video ərzində tam ətraflı məlumat verəcəm. Mənzilimiz dəyərli izləyicilər 3 otaqdan ibarət bir mənzildir. Yeniyasamal arasında yerləşir. Yeniyasamalda Dadaş Miyazadə küçəsində. Köhnə Beyaz Market hal-hazırda olar rahat marketin yanında yerləşir. Mənzilimizin otaqlar proyekti ilə sizi tanış edim. 12 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Bura mənzilimizin giriş hissəsidir, hol hissəsidir. Mənzilimizin ideal proyekti var, dəyərliz izləcilər. Mənzil 2 otaqdan 3 otağa düzəldilib, sahəsi 110 kvadratmetrdir. Ancaq mənzilimizin bütün otaqlarında, hamısında pəncərə var. Burada daxil olduq mənzilə, mənzilimizin geniş bir hol hissəsi var. Solda mənzilimizin sanitar qovuşaqları yerləşir, ayrıdır. Burda mənzilimizin ideal bir proyekti var. Uşaq otağı yerləşir, qonaq otağı, qonaq otağından mətbəxə keçid və burda yataq otağı yerləşir. 12 mərtəbəli binanın 11-ci mərtəbəsidir. Sahəsi 110 kvadratmetrdir. İndi bir-bir mənzilin otaqları ilə sizi tanış edəcəm. Giriş yaşayış mənzildir, dəyərliniz əzizlər, qazlı qopsalı, tam yaşayışlı binada yerləşir. Döşəmə istipoldur. Təmiri yaxşıdır. İri yaşay mənzildir. Alan şəxs, yəni udar, çox gözəl qiymətə satılır. Mənzilin qiyməti dəyərli izləyicilər 137.000 manat əşyasız, 142.000 manata əşyalı vəziyyətdə satılır. Burada mənzilimizin uşaq otağı yerləşir. Mənzil 2 otaqdan 3 otağa düzəldilib, ancaq mənzilin proyekti geniş olduğu üçün 110 kvadrat sahə məalic olduğu üçün ideal şəkildə PDK alınıb, bütün otaqlara hamsına pəncərə düşüb. Geniş ölçüyə malik bir uşaq otağımız var burada. Çox gözəl işıqlı mənzildir, gördüyünüz kimi geniş holu var. Burada mənzilimizin qonaq otağı yerləşir. Kvadrat geniş bir 30 kvadratə yaxın mənzilimizin qonaq otağı var. Videolarımızı dəyərliz izləcilər bəyənməyi unutmayın. Kanala abunə olun ki, siz də satışda olan ucuz evlərdən daim xəbərdar olasınız. Yəni biz hamısı paylaşdığımız evlər bazar qiymətinə satılan evlərdir ya da dəyərindən ucuz qiymətə satılan evlərdir. Baha evləri, dəyərindən baha qiymətə olan evləri paylaşmırıq. Burdan mənzilimizin mətbəxinə keçid edirik, dəyərli izləcilər. Mətbəx burada bu hissədə yığılıb ə pəncərəsi var. Şölə doğru, gördünüz kimi, burada mənzəlin kombi sistem falan yığılıb. Baş-başmaya belə quraşdırılır. Belə bir balkonda geniş mətbəx yığılıb. İki otaqdan üç otağa düzəlmə olsa da, yəni ideal bir variantdır. Bölücüsü çox qəşəngdir. Yəni biris PDL-lərdə hamsında mətbəx ya dəhlizdə olur, yəni girişdə olur ya Bədim nəzal studiya formasında olur. İndi daxil olaq mənzilimizin digər otaqlarına. Burada isə mənzilimizin bir yataq otağı yerləşir, böyük yataq otağıdır. Şıxlarını yandırım da işıqlı şəkildə baxın mənzilimizə. Bu böyük yataq otağıdır mənzilimizin. Mənzildə istili sistemi dəyərli izləyicilər, kombidir. Binada qaz, işıq, su daimidir. Qazlı kupcalı mənzildir. Belə dəyərli izləyicilər, suallarınızla bağlı aşağıda göstərilən nömrəyə nələqə saxlaya bilərsiniz. Bütün suallarınız cavablandırılacaq. Vidayım olaraq məlumat verim. Mənzil Yeni Yasamalda Dadaş Miyazadə küçəsində, ərazinin çox gözəl bir yerdə, çox gözəl binada yerləşir. Rahat marketin, Köhnə Beyaz marketin düz yanında yerləşir. 12 mərtəbəli binanın 11-ci mərtəbəsidir. Sahəsi 110 kvadratmetrdir, qazlı qupsalı mənzildir. Qiyməti 137 min manat əşyansız qiymətdir. 142 min manata isə mənzil əşyalı satılır. Belə dəyərli izləyicilər, suallarınız olsa aşağıda göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz. Fikirlərinizi də bölməsində də qeyd edə bilərsiniz. Siz də mənzilinizin satışına hədiyyə keçirmək istəyirsinizsə, bizimlə əlaqə saxlaya bilərsiniz. Diqqətinizə, diqqətinizə görə öz üzrümə minnətdaram. Təşəkkürlər.